Hər vaxt dost xeyir dəyərli izləcilər, həm də özüm üçün xudumanı yer götürdüm, həkim olacağım. Dedim mən cəmaat fəhli zad işləyib, sonradan həkim olsa mani olub. Məncə, mən də bu sahədə tutuzdura bilərəm. Sifdə başlayaq. Məsəl üçün, bildiğiniz kimi manual terapiyanın bir çox xeyirləri var. Baxın, boynunuzda küt ağrılar varsa, kəllədən tutub riski dartırıq. Elə qaşaq hiss eləyəcəyiz boynunuzu. Sonra qolunuzda zatda ağrı varsa, əli həmlə yavaş-yavaş yuxarı tərəfə buruf, yumuşaq saxlayıb, hop! Hözozu yenidən anadan doğmuş kimi hiss eləyəcəyiz, prosta şəs. Əgər ayaq ağrılarından əziyyət çəkirsə, revmatizmaz varsa, ayağı həmlə saxlayıb, sonra həmlə stəkan kimi bir şey götürüb, ayağınızın düz ortasından, hop! Gördüğünüz, uy! Heç də olmaz, dünya malı da əsas can sağlığıdır. Əgər onurğa sütunuzda problem varsa, sağ əlimizi boynumuzun olur, belə ventilator kimi eləyib, sonra beyi qafıl, hop! Habınla da hözozu top kimi hiss eləyəsiniz. Cəmalettin tiçe, Cəmalettin tiçe. Boşboğazlıq eləyənlər xüsusən abın yoxlasınlar çox faydalıdır. Alından yapışıb çənədir, hop! Və həblə tezliklə xeyrin görəsiniz. Gördüğünüz kimi abdə də insan orqanları təsvir olunub. Məsəl üçün götürək abı hissə, habda məsəl üçün əvlə salafanda çəkilmiş qıyma kimi şey var, sonra əvlə sasiska sucuq kimi şey var, həmçinin abda baxın əvlə iki cüt lobya kimi şey də var. Beynim deyir ki, barbağa soxa bura. Heç saç, şin çayımız zadı bizi çax gözləyək, xəstədən zaddan gəlsin. Habugünkü xəstəmiz mismarın zadın üstündə gəzib ağılını yoxlayarkən, mismarlar əvlə mıxlanıb sırına sıfatına. Barmağımız də, ay şağol, birdən ikidən başımıza da gəlməyib, ha bu lanətə çıxardım mən. Quşmaq istəyirsən, quş rahatlaş. Aqıda. Dedim, əməliyyatdan qabaq biraz kefo açım da, nəsə çox gərginsən. Aqıda. Nəsə mal kimi qalıb elə. Ha bu mismar çənəsindən ara keçvə. Ha bu barmaqla çıxarmaq olsaydı. Məncə abi işimizə yarayar, gəlir ey, gəlir. Sakit. Oy, qan fışqırdı. Əlimdən saxla, oy, dayanmır qan. Leykoplastır. Deyən, ha bu nədir? Deyən görək abi, kraski ilə qanı saxlamaq olar görəsən. Dayandı. Hop. Həblə qəşək hamısın yayaq sifata. Düzdür, aborigen hindulara döndün, amma qan dayandı. Əsas abi gözlü, habın ehtiyatla çıxarmaq. Olur. Gözdə həycanlanma, normal dəblə şeylər olur. İndi soğucaq yerinə, çox. Üstündən də super clay. Dəf kimi. Deyən görə qabı nədir? Hə, magnet kimi dartır. Döz, axırıncıdır. Can, şo, didur reddol. Bir dəblə qələt eləməyəsən. Habı xəstəmizin ürəyi gedib nəvzi vurmur. İndi biz onu bir... Habına baxda. Ay, kifayət! Habı bazardan aldığım balığı niyə mən əməliyyatxanama qoyubsa? Habı nə bax da? Nə qarım abı? Xəstə abından sağaldıcam. Habı ürək gedənə, nətə özünə gətirdilərə? Qaqaş yaxşısan, turp kimi sənin dur. Özəl gəlibsən, deyə ayaq üstə dursan gül ki... Oyan, ay qaqaş, oyan, hamısı sən. Nə oldu? Qırı. Bir, iki. Oyan kələ, oyan. Özəl gəl. Deyən ayağı, bu nəfəs verən şeydir nəsə. 1, 2, 3, 4, 5. Deyən görə ayağı, bu da tok verən şeyimiz də var imiş. Davay xoddan. Hadi koçum. Şo? Nə oldu ya? Qaqa dur, sevgili o qaçırırlar. Hayda, deyəsən məcbur süni nəfəs verəcəm. Davay. Sarımsaq saxta yiyilənir ağzı. Habına bir dibazol vıraq yoxsa özünə gəlməyəcək. Ha bu dəfə alınmalıdır. Üstündən də bir də çox. Bay, əs sabah xeyrə, xoş gəlibsən, nəhayət. Ha bu gədə ağır söhbət üstündə şoşqalif gətiriflər yağma. Narkozum da yoxdur, ha bu nətə söndürüm, yatızdırım. Bəlkə yumruqla, yat da. Hözüm bil, onda düz. Deşiklərini bağlayaq. Bilən biraz yerimiz darısqaldı, ayağı abra qoy. Habranın arendası daha ucuzdur deyə danağıraq. Yaralardakı abı kabelləri zədə birləşdirək. Şo, qaldı bir dənə içini doldurmaq. Ha bu nədir? Nəsə kəsən şeydir deyəsən, qoyağı bura. Oy! Üzr istəyirəm, zadı qoyanda bir balaca ayağı o kəstim. Həblədəki islanmışın yağışdan nə qorxusu. Ağzı ayrıq bir xəstə. Nə qəribə dilim var acə? Xəstəmizin abı arxa dişi çürüyüb onu çıxarmaq lazımdır. Deyən görək, nə ilə çıxardaq? Dilə o qırağı ilə. Biraz da. Yox, ya bundan alınmır. Tüpürmək istəyirsəcə tüpür.
Qaqaş ən qəşəng yabı dirildi. Dilivi tərpətmə, dilivi tərpətmə. Hoppala! Çıqqan nədəz arxada bir dənə çin qalb. Qaqaş sizin deyəsən ancaq arxa dişi oz ağrıyır da. Gə bir dəfə nə qabı dişləri o hamısını çıxardıb titan qoyaq. Nətə söhbətdir. Bax. Bəh, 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 gör qaqan sana bir dənə dişlər düzəlsin. Bir dənə dişlər düzəlsin. Ha, indi abı at dişi bir taxaq çıraqını. Ola, hara düşdü? Ha, qorxma təmizləyəcəm. Ha, taxaq yerinə. Biraz ortaya. Ha, buradakı yuxarı. Bəh, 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 nə gözəl yaraşdı. Sənət əsəri. Abı xəstəmizin ayağında problem var. Gördüğünüz kimi ayağı kəsilməlidir, qangren eləyib. Sonra da ona həvlə bionik protez qoymalıyıq. Baxın, mənim də qolum elədir. Baxın, görsünüz nə qəşəq ayaqdır. Sən ayağı abra qoy ki, mən rahat işim görüm. Ha, bu ayağı nə ilə götürək? Çəkişlə qoparmaq olar, görəsən. Heç sən istəmirsən? Deyir, nə, abda da nəsə var? Otağımdan xəbərim yoxdur, ya, bu nədir? Boy, lazer. Qaqa, indi lazer nə? Ulu! Narahat olma, çıqqan üzələçə düşdü, onu sonra yığışdıraraq silib. Çıqqılı şeydir. Başlayaq əməliyyatımıza. Bu tərəvində səliqi ilə... Gədə, ürək dayandı. Ay, qaqa! Dayan, görəqə. Mən ziblə salma, hara ölürsən. Davay, bir qırıqdı. Obala! Gələ, qaqa, suvinir. Xatirə olaraq saxlayarsan əməliyyatdan. Demək, protezimizi də abudan taxırıq. Gəl, görəqə, abura. Qəşşəx, orijinal qutu kimi, kəfələ. Habcünkü pasiyentimizin gözlərində problem var, gözləri dəyişilməlidir. Sən gözlərində problem varsa, mən ətə izləyirsən. Gördüğünüz bu bionik gözlər taxmalıyıq abına. Əməliyyatdan qabaq biraz açılışaq. 1, 2, 3, 4, 1, 2. Gözlərimizi hazırlayaq, qəşşəx, əlləri o da əblə saxla. Siftə ilk gözümüzü çıxardırıq, ucundan qopardaq, gözəl. Hərəkət eləmə, göz o başı o yandıraraq. Ələ, quta! Sibil, hər dəfə də əlim sürüşür. Qaqa, bilər dartanda görsən mən. Lazerlə yavaş-yavaş götür. Ax, uzun, söv-söv, olu! Göz qaçmağa çalış. Dən göz, yapışdı yerinə. Dən abı adam kimi kəsək. Hazırdır, bax gözlərə. Dən gözdə qabın içindədir, nəyinə baxsın. Xablərlə qəşək tenis oynamaq olar. Bionik gözlərimizi taxırıq. Düzdür, yaxşı sığmır, amma basırsan gedirək, super, bellissimo. Habı xəstəmizə ürək əməliyyatı eləyəcək. İlk öncə lazerlə qutu açılış eləyirik. Gözəl, hazırdır, çıxardırıq. Adamın əlinə yapışır. Düşdü, abinə sırtıq şeydir, qırıldı. Nəhayət ki. Dirəlimizi xoddayıb qəşək Çıqqılı-çıqqılı sümüklərimizi doğrayırıq. Demək, habıdan lazımsız əşyaları zadı. Hamısını çıxardırıq. Ciyərləri də götürdük. Və ürək. Nəbz dayandı, nəbz dayandı. Tez, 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 təzə ürək, təzə ürək. Ürəyi xoddayırıq. Nə oldu? Dəyən görəqə, ciyəri də yerinə taxmalıyıq. Hop, habı dəfə xoddanmalıdır, davay. Qəşək. Habı nə də orqan mafiyasına dönüb avralar. Əşi, ablar qalsın da bir dənə ürək, bir dənə ciyər bəsindir. Hablardan sabra bir dənə ördək qoyaq. Sonra xəblə qəşəx bir şoker, bir dənə qosunduran çəkiş. Sinəmizin qapağını da qoyduq, qaburanı da üstünə. So, düzdür, qabırqalar biraz çöldə qaldı, amma o da tədiricən düzəlcək. Həmişə ayaq üstə. Habıcünkü xəstəmizin başı geyib, ona görə beyni çıxardılaraq yerinə həblə 100 GB-lıq bir zat qoyulmalıdır. Səliqi ilə lazerlə başın yandırıq ki, sonra... Çiçək kimi açıldı başı. Cəhpəsinə, cəhpəsinə vururuq ki, qırılsın. Qaqa yaddaşın gelsin, rahat olma. Formatdan sonra düzəlcək. Pis yapışım, bu... Oğlum, gözləri zadına çıxdı. Beyin dirəşim açışım məndən. Dəyən görəqə, ucundan bir qıraq kəsək, fisa da bayaqdan da dirəşmişəm məndə. Ma yaman əzə... Hara düşdü? Boy, qaqabıcı normal döy. Dəyən görəqə... İlk dəfə də həblə adamla mırtdaşan beyin görürəm. Həbə zibili yerləşdirək, canım qutarsın həbə əməliyyatdan, fisa. Başa da özüm bağlayarsan. Həblə dəyərli izləyicilər, haba əməliyyatlarımızda bir çox şey gördük, xəstəliklərə çarə tapdıq. Kanalımıza abunə olmağı unutmayın, növbəti videolarda görüşənədək. Kifayət!
Bir de mənə oradan çay gətir də zəhmət.